Bugün büyük bir izdiham yaşanır. Hozu Can Güden artık bugünden itibaren tamaşaçıların ixtiyarına verdi. Bu günlerim ben inşallah inanırım ki herkes bir tane sağı solu çek. Cemaatı bak hamı buradadır. Bu yan tarafa bak. Ben sizi inandırım ki bugün hamı doyunca güləcək. Bu günlerim hamı için çok maraqlı ve güzel bir gündür. Hamının sevdiği hozunun Hozu Can Güdəni gəlir. Birinci hozu çok uğurlu alınmıştır. Hozu 2 de ona yakınlaşsa yəqin hozu 3 gələcək inşallah. Məcid doğrudan da bu film üzərində ən çox həyəcanı o keçirdi. Mən arzulayıram ki, birinci növbədə yaradıcı bütün heyəti mən içində daxil olmaqla hər şey könlüncə olsun və istədikləri nəticəni mütləq şəkildə əldə etsinlər. Çox gözəl alındı, hər şey yaxşı alındı. Sağ olsunlar, sahiblər dəvət eləyirlər. Sözün əsl mənasını Allah xeyirlərini versin. İnşallah əziyyət çəkiblər. Təbrik eləyirik, uğurları bol olsun. Yəni uşaqlar əziyyət çəkiblər. İnşallah tamaşaçı tərəfindən əziyyətləri qiymətlənə. Biz də gəlmişik bir tamaşaçı kimi baxaq, keyfimiz açılsın, gülək. Dedim İlham müəllim bizim rejissorumuz. Mənə dedi Elza xanım, sizə yetərincə bəstəkarlıqda, müğənnilikdə uğurlarınız boldur. Gəl aktrisalıqda da sizə xoş gəlmisiniz Rəfan müəllim. Sizsiniz. Həmişə biz sizə gəlirik. Əziyyət çox böyükdür, amma şükür Allaha ki, bəhrəsini görəcəyik. Hozu Can Güdən ailə ilə gəlib oturub baxılası bir filmdir. Tamaşaçıları bu filmə dəvət edirik. Bu filmdə mən də varam. Digər çox gözəl komanda yığılıb bu filmdə. Ümid edirəm ki, Hozu Can Güdən də Hozu bir kimi də uğurlu olacaq. İnşallah bir əziyyət çəkmişik. Tamaşaçıların istədiyi kimi bir çalışmışıq film göstərək tamaşaçıya. Siz hekəsində baxsına qiymət versinlər. Çox möhtəşəm bir filmdir, çox dinamikdir, çox belə zövqlü bir ssenaridir, ailə filmidir, yumşaq bir filmdir. Bizi ARB öz doğma kanalımızla çox yaxşı dəstəklədi, var olsunlar. Mən Hozu Can Güdən filminin, Hozu 1 filminin də, Hozu 2 Can Güdən filminin də quruluşçu rejissoruyam. Hətta deyərdim, mənəvi atasıyam. Nə qədər yerli filmlər inkişaf eləsə, nə qədər yerli filmlərimiz çox olsa, o qədər yaxşı olacaq. Və beləliklə də yeni aktor nəsli yetişəcək rejissorlarımız, operatorlarımız və ssenaristlərimiz. Ona görə də hamını təbrik edirəm. Birinci hissə çox yaxşı idi. İkinci bölümün də çox yaxşı olacağına düşünmürəm, əminəm. Çünki Mədi çox istedadlı aktyordu. Salonlar ağzına qədər dolu olacaq. Çox xoşuma gəldi ikinci bölümün hissəsi. Filmə hazırım. Mənim atamı. Ay, hədələ sən atamı. Mənim dədəmi buranın yerini bilib mənə deməyənin qaqqılı. Hazı, nə olsun ki, mən qaqqılının anasıyam. Sən də mənim balam. Al istəyirəm. Ayda, ayda, töyə bilmirəm. Töyə bilmirəm. Gecə yum gözlərimi, xəyalına gəlim gedim. Heç olmasa üstündən bir üzünü görüm gedim. Təmizlədim verdim 5 kilo. İlmiş qan tanıdım ha. Səhə tanıyamadım. Çək, çək, çək.